kanala abunə olmağı və bildirişləri açmağı unutma. Bəs, valla bütün silahları sadəcə, Allah! Deyə Allah! Silahımı götürünə oturdum ya! De al alfayna. Sən əllə öldürümsən bax. Allah. Özün özünü öldürdün amma. Abi mən necə özümü öldürə bilərəm? Bu necə possible-dır? Ha, və общем, Steam Remote Play oynayırıq. Daha göy sən sən, mən bir anlıq başım qarışdı. Ay bilə. Qəşək. Təqdim elə babaş, nə oynayırıq, necə oynayırıq? Bir kompüterdə oynayırıq, amma fərqli evlərdə oturmuşuq. Eynən. Aaa, götürmə silahı. Silah ziyanlı. Siyah sənin sağlığına ziyandı. Özüm öldürdüm, fikir verdin. Dedim nə sən, silah sənin sağlığına ziyandı, buna da bax. Ən xoşladığım yerlərdəndir babu. Öl! Qancıq! Yox bilə. Öl! Sən necə adamsan? Ay Allah, baba deydi ha. Ah, mənim tərəfdəki sən silahı bizi götürürsən ha. Ooo, mənə daha qəşək silah gəldi, bu nədir? Prosto burada silah atmağı bilmirəm. Silahı əldən atmaq olur. Hey! Gəl bura. TT də burada olsaydı, vabşi tem olardı. 3 nəfərlə vabşi əyləndi. Vabşi 4 nəfərlə, bilsəm nə qırğınlar olur. Gəl bura. Silahları atıb axırda əllə dalaşırıq. Bu çox zəqalar verir, fikir verir. Aha, ya, qəşək. Matrix edilədi, gözlər sən bələ. Tan. Ənə təşir elədin onu! İtələdim, dəmir də apardı səni. Sən üstəydin, deyə belə bir çıxmasın. Mən... Ay belə, ilanlar yox da, ilanlar yox. İlanlar da... İlandı! Haa, ilan çox göt şeydir. Adam yoxsa, o nədir la? Bomba. Stoyta, bomba. Ay belə. Əğim sürü işlə başlıyor. Nə oldu abi? Oh. Tetris. Dava. Aaa! Vəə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 
Çünkü biraz zor. Aa, ne verdim ben? Sen Alman da gözlemledim onu. Ala ala bu bataza. Hissediyorum bu bataza. Aa! Ejlak dedeler. Hey işin elemedi mi? Ala neyindir bu? Neyindir bu? Aa bak! Ne tar? Ala ala. Ayda taşa değdi hamısı. Oydu oydu ona de. Gördün ne de? Diyapar koy zorlasınlar sen yılanla. Onlar bence balazlaştırırlar. Balazlaştırmalar ya öldürürler sen yiğiller. Özde uçan yılanlar yiğil onlar. Oo. Ya bra. Ala. You did the thing. Əcib olsun. Oyna, mən oyun oynayanda o vaxtı TT ilə onda şey yox idi. Achievementlar yox idi. İndi achievementlar var. Nə iyrənc. Ha! Əbələ o cür silah var idi. Gördün sadədə işlədən misən? Abi o özdən niyə vurur bu? Nə deyir yellow is the football the best player. Aa yalan deyir. Yalan deyir. Ha. 8 kill, sad, so sad.
Bu belə şey yox idi mən oyunda o vaxt. Amma bu elmə aldımışam, basa deyirəm. Nə olur olsun bunu mən aldımışam. Ha ki. Gə. Boğazım hələ keçməyib, içinə vermə. Ay. O ilan silahı çox pisdir. Ay Mehmet ha, inazım birden yanımdan çıkır mən hansı rəng. Halbuki həmişə sarı rəngdə olmuşam. Ala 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 ala. Ala. Ala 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 ala. Mən uzandım. Niye be? Oy bula, oy bula, ona da la. O niye mənim tərəfdən gəlir, haqsızlıq. Ay səni Börümə oturdu. Baba silah görsən sən tərəfə düşür. Mən nağarım. Sonra haqsızlıqdan danışsan. Ölə. Öl. Ay belə. Burda durat. Gəl də gəl. Ailəndə o birisi silah daha qəşəng idi. Qumbara. Yala. Necə oldu? Başından vurdum. Necə oldu? Dereyə başından vur tez olsun. Mənim yerə! İlanlar neytraldır bilirsən burada. Kim daha yaxınsa onu yiyirlər. Ay bilə. İki kon sənə silahla vurdum, görmürsən? Pol da elindar zatsana mı? Yox, zəif yerdən burdan. Zəif yerdən burda. A a a a a tərbiyəsiz deyil. Götümdən. Onun pozasına bak, ölmək pozasına. Götümdən vurdun lan mı? Ha götür, onu sən götür, onu istəmirəm. Mənə o da bəsdir. Mən sadə dedim, mənə o da bəsdi. Bir qoymadı ki, bir kum vurma, bir kum. Vurardın, daha mı? Mənim tərəfə binci gəlsin, mənim tərəfə binci gəlsin, mənim tərəfə binci gəlsin, mənim tərəfə binci gəldi. Əlmədi! Asaq, oy blə, nəyir o? Gəl bir dənə qoyum, sadə gör nə eləyir. Yox, burada etəz yox. Valla etəz yox. Ölçümdən motor danışdı mi? Haa, götünə motor qoşun. Nə inirdi abi, mənə göstər görüm. Motor qoşurdu. Aa, qutardı. Aa, aa, aa! Öl la! Ay Allah! Dema, de bu oyunda ölüm. Ölüm, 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 qəşək. Sweet. Bad. Fuck you. Ala. What the fuck bro, you have fallen out. 18. 18 dəfə məylə düşmüşəm yalnız. 78 dəfə qoymuşam sağ güllə. İşte mi? Statistika. Mən necə vurursam? Mən də yumruq vururam, sən də vurursan. Ala ala ala. Nə vur ala. Ay bla. Gördün nağardım. Gördün nağardım. Abi la sar mənəm. Alan kimi qoydum ha. Johnny Wick heç elə vurmur. Abi la sar mənəm yadımdan çıxır. Rəzat elədi. Fikrimdən çıxır ki sar mənəm. Oy səni! Gözləmirdin, hə? Yox. Bildim, əslahın ağzını gedəsin. Bələ. Oy, nə yirə o?
Hara gedim bura? Hara nə edəcəm? Nansan bilmirəm. Bilmirəm, sən öl bilmirəm. Arada mən öldüm, bilirsən. Yep. Oh yeah. Poq oldu. Ay bura çox pis oldu. Poq oldu, poq oldu. Ay oradı. Fuck you. Gördün nə idi? Gizlənmişdim mən. Alo. Oy. Arada səsim çıxmırsa, elə bilməyə getmişəm. Prosta belə maraqlı oyun gedir. Mən bir şey eləməyə çalışıram, alındıra bilsəm. Gəl da gəl. Sən gəl. Mən də keçim ortanı. Yaxşı. Ay, mən də vururam axı, mən də vururam. Bacarmısan vurmağı, səhv tərəfə vurursan, Murad. Oh, abilə, ışın o... qılıcı, ışın qılıcı. Onu mən mütləq götürməliyəm, yəni. İndi mən götürürsən, bax. İcazə verirəm, öldürməsən məni, get götür. Öldürməyəsənsə, get götür məni. Məni yoxda qılıncı götür, məni öldürməyəsənsə. Təbii ki, öldürəcəm. Yaxşı. Bax, başqa heç arada işıq qılıncı olmayacaq bu oyunda. Əzlav! Necə oldu? Həblə, yadıma çıxdı bu nədir? Fuck. Gördün onu? Həblə, yadıma düşdü deyən kimi, fuck. Hala yox, adam gördün sən. Nə turuşdu mənki. Əzlav bilir deyə binalar partlayacaq, ona görə elə şeylədi. Bubble skill idi.